Vergi müəzzəlləsində nəzərdə tutulan dəyişikliklərdən biri beynəlxalq ölkəarası idman yarışları ilə bağlı həm yarışların təşkilatçılar tərəfindən verilən mükafatların tam dəyərinin, hətta ölkə daxili idman yarışları ilə bağlı Respublika idman federasiyaları və idman klubları tərəfindən verilən pul mükafatlarının 50 min manatadək olan istəsinin gəlir vergisindən azad edilməsidir. Vergi müəzzəlləsinin 102.1.15-ci maddəsinin Hazırçı redaksiyasına əsasən, beynəlxalq yarışlarda və müsabiqələrdə pul şəklində alınan mükafatların dəyərinin 4000 manatadək olan hissəsi, respublika, şəhər və rayon yarışlarında və müsabiqələrində isə 200 manatadək olan hissəsi gəlir vergisindən azad edilir. Ötən dövr ərzində beynəlxalq, ölkəarası və ölkə daxili idman yarışları ilə bağlı pul şəklində verilən mükafatların dəyərinin kifayət qədər artdığını və qeyd edilən güzəş məbləğlərinin uzun müddətdir dəyişmədiyi nəzərə alsaq, hazırki dövrdə bu məbləğlərin artırılmasına zərər yaranıb. Eyni zamanda dövlətin sosial siyasətinin əsas istiqamətlərindən birini idman sahəsinin inkişafı və gənclərin zərərli vərdişlərdən uzaq olmaqla sağlam ruhda müxtəlif istiqamətlərdə dövlətə xidmət etməsi təşkil edir. Qeyd edilənləri əsasən bədən tərbiyəsi və idmanın inkişafı məqsədi ilə növbəti ildən etibarən idman yarışları ilə bağlı müvafiq dəstəklərin verilməsinin nəzərdə tutan müddəə verici məcəlləsinə daxil edilib.